Ben 2019. yılda Respublika Neyrocerrahi Hastanesi'nde ameliyat olmuşum da. Sebep de oydu ki, uzun illerde səhv müalicə aldığıma göre müalicə düzgün getmemişti. Kifoz baş vermişti, girijalar baş vermişti. O ameliyata gösterişiydi. Deməli, ameliyat olunduq 2019'un avqust ayında. Birinci ameliyattan sonra deməli ki, vəziyyətim yaxşı olmasa normal idi demək olar ki. Sol qolumu zədələmişdi sinirim, qolum ağrıqlayıb. Bundan sonra həkim məni nəzarətsiz qoydu. Tez-tez davrayla qalxırdı. O qızdırma baş verirdi, yani qızdırma olurdu. Ondan sonra neçə dəfə yıxılmaq istəmişəm, baş gəllənmək oldu. Nə anamı qoydu yanında qalmağa, nə özləri maraqlanmırdılar. Elə oldu ki, bir gün də yatarkən boynum korset açılmışdı və yıxılmışdım mən yerə. Boynumdakı implant qoyulduğu implantlar çıxmışdı, sınmışdı yerindən. Sınmışdı və orada problem əmələ gəlmişdi. Ondan sonra həkim rentgen müayinəsindən sonra gördü ki, yani çıxıb da sınmışdı. Ancaq sonra yalanlar danışdı ki, güya ki çıxıb, amma ancaq əslində sınmışdı. Sonra tərsinə qoymuşdu, implantı tərsinə qoymuşdu. Yani fəqərəmi demək olar ki, 3 dənə fəqərəmi 12 dəfə deşik eləyib. Yani nə baş verdiyini üçüncü əməliyyatda həkim düzəldə bilmədi onu. Özümü daha da pis hiss elədim. Üçüncü əməliyyatdan sonra dedi, məni yola saldı, gedib evə. Dedim, bu vəziyyətdə məni niyə yola salasın? Yani bu belə bir hər dəfə dedi, yaxşı olasız. Mən də dedim, məni belə yola saldı, evə getdim mən demək olar ki, pis vəziyyətdə məni evə yola saldı. Üçüncü ildir mənim nəfəsim kəsilir. Mən o qədər halsız olmuşam. Mən çox pis vəziyyətdə, elə vəziyyətdə ki, özümü intihar eləmək istəyirəm. Beynimə qan getmir. Mənim boynumun MRT-si müayinəsi, kompüter tomoqrafiyanın müayinələri çox ciddi problemlər göstərir orada. Hər dəfə mən müraciət eləmişim həkimə. Həkim hər dəfə başından eləyib, deyir ki, mən nitdir, get, əməliyyatın ağırdır, mən eləyə bilmirəm, problemi tapa bilməyib. Ondan sonra mən dəfələrlə Mehriban xanıma, Cənab Prezident İlham Əliyevə müraciət etmişəm məktubların əsasında. O da, onlar da göndərilir, Səhiyyə Naziri əvvəl, sonra təzəlik ki, icbari bir sığortaya. Oradan da göndəriblər məni, sənədlərimi həkim eləyən, məni əməliyyat eləyən həkimin üstünə. Orada da həkim baxıb, həkim də hər şey yazır ki, o da hər şey yaxşıdır, heç nə yoxdur, hər şey yaxşıdır, əməliyyat lazımdır. Çox təəssüf ki, hamı da həkimə inanır. Xəstə nə maraqlanan yoxdur, nə vəziyyətdir mən. Bu neçə ildir mən dayanmadan mən çalışırdım, bu məktubların köməyi olmadı. Efirə də demək olar ki, çıxa bilmədim ki, efirə demək olar ki, çox pis vəziyyətdəyim də, yəni kirayədə qalıram, maraqlanan yoxdur, ancaq özüm bu sənədlərindən düşmüşəm əlaqədar qurumlara, hər bir hara getsəm də yəni məktublar əsasında göndəriblər indi pandemiya olduğundan. İndi vəziyyətim çox pisləşib. Üst tutmuşam bu 13-cü kanalla ki, mənim vəziyyətimi işıqlandırsınlar. Üzr istəyirəm hər kəsdən. Mənim vəziyyətim, boynumun vəziyyəti elədir ki, yəni təkrar əməliyyat lazımdır mənə Türkiyədə. Mən disklərin müayinələri hamısını göndərmişəm kompüter vasitəsilə. Yəni burada MC Hospitalı var, Türkiyədə nümayəndəliyi var, göndəriblər. Həkimlər Türkiyədə baxıblar ki, yəni bundan sonraki əməliyyat çox ağırdır. Və ən azı 40 min manat pul istəyirlər. Hələ ondan da artıq məbləğlər də var. Çox ağır olduğundan. Mənim imkanım yoxdur. Mən əməliyyat olunmalıyam. Burada mənə müsbət rəy vermirlər ki, mən gedim əməliyyat olunum. Eləyə bilmədiklərini burada deyirlər ki, lazım deyil. Çünki bunların adına pis gəlir. Həkimlərin. Bütün sənədlərim əlimdə var mənim. Sübutlarım üçün. İndi kömək istəyirəm sizlərə, mənim işıqlandırır, mənim sözüm prezidentə çatdırasınız ki, mənim Cənab Prezident İlham Əliyevə, Mehriban xanım Əliyevə, mənim nəzarətiniz götürsünlər. Mənim bu haqsızlıq baş verir burada. Məhkəməyə də müraciət etmişdim. Məhkəmə ekspertizanın rəyinə baxıb qərar verir ki, hər şey yaxşıdır. Mən bu ekspertizaya mənim boynumun müayinəsi uyğun
olarak sualları vermişim. Ancak ekspertiza çok böyle esassız, səhv malumatlar verici, çünkü her şey yaxşıdır. Bu ne kadar düzgün, ne kadar olar düzgündür, hiçbir düzgünlük yoktur. Xahiş edirəm, ekspertiza ne olan şeydir ki, buna deyirlər ki, bu ekspertizanı şikayet edə bilməzlər. Ekspertizadan şikayet etmək olmaq. Niyə olmur ki? Cənab Prezident İlham Əliyev həmişə deyib ki, vəzifəsindən asılı olmayaraq, hər kəs qanun qarşısında cavab verməlidir səhvlərinə görə. Mən xahiş edirəm ekspertizaya nəzarət eləsinlər. Nəzarət eləyin. Xahiş edirəm, bu qədər haqsızlıq baş verir. Məndən maraqlansınlar. Mən əməliyyat olmuşam Əhmətlidə, demək, Respublika Neyrocərrahiyyə Xəstəxanasında həkim Rasim Quliyev tərəfindən, Rasim Quliyev Zakir oğlu tərəfindən əməliyyat olmuşam. Mən deyək ki, bu vəziyyətə düşmüşəm. Kirayədə qalıram, evimizi satmışıq, bütün maliyyələr, mən özümü pis hiss elədiyimdən beynimə qan gətirib, məcburam belə hərəkət edib, orada sıxılıb özür istəyirəm. Yəni, mən sarayda kirayədə qalıram, 130 manata, 110 manat pensiya kəsiblər. Gedib məkidlərdən, oradan buradan dilənirəm ki, əməliyyatımın pulunu dolanışıqa görə, mən özüm ali təhsiliyəm, Rus sektorunu bitirmişəm. Politexniki bitirmişəm institutunu, cihaz qarama fakültəsini. Mənim başıma boyun gəlib, xahiş edirəm, əli qədər şəxsdən mənə kömək eləyin. Ancaq mənim əsas məsələm, istəyirəm ki, əməliyyat olam, sağalam. Əsas buna görə. Yoxsa belə heç mən çox yaşamayacağım. Mən bəlkə özümü intihar elədim, bəlkə... Yəni, mən bundan sonra üçün mən bilmirəm, mən şikəst qalmışam. Bəlkə durub gəssəm də, gözüm, heç bir yerdə işləyə bilim, mənə axıram da qəbul eləmirlər. Yəni, ancaq çalışıram ki, özümü idarə elə bilmirəm heç. Xahiş edirəm, çömək edinlər. Ədəqə nömrəm 07825-88-04.